Bu çəkənin açılması da əlbəttə ki, düşünürük ki, mina təmizləmə əməliyyatlarının daha səmərəli şəkildə həyata keçirməsinə öz müsbət tövbəsini verəcəkdir. Deməli, düşərgənin məhz işğaldan azad olmuş ərazidə yerləşməsi, onun deməli, əməliyyat zonasına yaxın yerləşməsi əlbəttə ki, işin daha səmərəli şəkildə həyata keçirməsinə imkan verəcək. Eyni zamanda siz də tanış oldunuz ki, burada şəxsi heyətin, 110 nəfərə yaxın şəxsi heyətin davamlı olaraq qalması və müvafiq istirahəti, hər istirahət üçün hər cür şərait vardır və bu nəticə itibarilə son nəticədə əlbəttə ki, əməliyyatların daha səmərəli şəkildə həyata keçirməsinə öz müsbət təsirini göstərir. İşğaldan azad olunmuş ərazilərdə həyata keçirilən əməliyyatlar, deməli, müvafiq dövlət qurumları çərçivəsində sıx şəkildə əlaqələndirməklə həyata keçirilir. Eyni zamanda bildiyiniz kimi, deməli, artıq 2022-ci il üçün işğaldan azad olunmuş ərazilərdə həyata keçiriləcək mina təmizləmə işləri ilə əlaqədar tədbirlər planı təsdiq olunmuşdur.